iki maşının arasına park edirik. Amma dedik ki, yəni məsafəmiz azdır, ona görə də irəliyə doğru gedib ora girə bilmərik. Əgər girmək istəsək, ya maşının burnunu vuracaq o ağ 06-ya, ya maşınımızın ortasını vuracaq bu maşının küncünə. Ona görə də qabaq-qabaq ora girməyə cəhd göstərmirik. Ancaq arxa-arxaya giririk. Arxa-arxaya park eləməyin də yolu bir neçə dənədir. Birinci ən sadəsi. Gedirik yenə də irəliyə doğru. Güzgümüz bu sağda dayanmış maşının qurtaracağını, yəni sol küncü ilə bir olana qədər, güzgümüz onun küncü ilə bir olanda rolu döndəririk sola, yəni park eləyəcəyimiz yerin əksinə. Maşının burnu gedir o tərəfə, sonra dal-dala gəlib giririk bura. Yaxşı mı? Buyur, qoy deyə. Solu yandır, yoxla yandır. Yoxla güzgüləri, gələn gedən yoxdur ki. Tormuzu burax. Hələ ki, get. İndi döndər, axıra qədər. Bir də bax, sol güzgüyə ola bilər kimsə gəlsin. Yoxdur ki, gələn. Sol güzgüdən də, sağ güzgüdən də hər tərəfi yoxla. Sağa uyğun oldun. Sola da uyğunsan mı? İndi düzləşdir rolu. Qoy, erə. Bax, yoxla, gələn gedən yoxdur ki. İndi bırax torumuzu. Bütün güzgülərə baxa-baxa. Mənə qarşıda bax, gör. Düzsən. Yavaşca saxla. Və budur. Sağındakı, bu solundakı maşın. Hər ikisi aydın oldu.